UEFA Avropa Ligasının final qarşılaşmasının Bakıda keçirilməsi ilə əlaqədar mayın 25-də Dənizkənarı Milli Parkda Azərkeş Festivalı təşkil olunub. UEFA Avropa Ligasının kubokunun nümayiş olunduğu festivalda baş nazirin müavini, UEFA Avropa Ligasının Bakıda keçirilməsi ilə əlaqədar yaradılan təşkilat komitəsinin sədri Yaqub Eyyubov, məşhur futbolçular İngiltərə millisinin sabiq hücumçusu Michael Owen və İtaliya yığmasının sabiq qapıçısı Francesco Toldo, AFFA-nın prezidenti Rövnə Abdullayev də iştirak ediblər. Festivala böyük maraq göstərən şəhər ictimaiyyətinin nümayəndələri, futbol həvəskarları, UEFA Avropa Ligasının kuboku və tanınmış futbolçularla xatirə şəkilləri çəkdiriblər. Xanım Nağıyeva, Vüsal Bidədoğlu, Əfqan Puladlı, Azərtac.